Peki. Aha. Forumumuzun növbəti günündeyiz. Bugünkü qonağımız Könül Cəfərovadır. Könül Hanım Bakı Dövlət Universiteti ve Odlar Yurdu Universitetinin pedagogu, psixoloğudur ve eyni zamanda Yaşam Psixoloji Təlim Tədris Mərkəzinin rəhbəridir. Hoş gördük Könül Hanım bir daha. Bugünkü mövzumuz ise yeniyetməlik dövründə övlad ve valideyn münasibətlərindən olacaq. Mən bugün bugünlərim çox üzr istəyirəm. Mən bayaqları qoşula bilmirdim deyə bütün assistentlərimi mən işə salmışam. Hamısı narahatdır ki, yoxam qoşula bildiniz, qoşula bildiniz. Deməli, mən sizi tanıya bilmədim, adınızı bilmədim. Yeganə baxışlı. Yeganə xanım. Deməli, bizim seçdiyimiz mövzu çox əslində aktiv bir mövzudur və çox səsküylü bir mövzudur. Bugün günorta Instagramda bizim canlımızdan, qısa canlımızdan sonra bir hayli insan ard-arda bizim assistent qızlarımıza ziyan vurdu, nə bilim qəbula yazılanlar, gəlmək istəyənlər, sual yönləndirənlər. Və mən bir şeyin fərqinə vardım ki, bizim valideynlərimizin, siz demək, bizim yeniyetmə balalarımızla doğrudan da çox böyük bir problemi var və çox böyük bir ajotaj yaşanır valideyn-evlad münasibətləri fonunda, valideyn-evlad münasibətləri axınında. Və mən düşündüm, bir dəqiqə, bunların səsini almasam dayanmayacaq. Hə. Bu fonda çox böyük problemlər yaşandığının fərqinə vardım və mən düşünürəm ki, bugün elə bizim bu mövzunu seçməyimiz heç də təsadüfü deyil və çox insana, çox valideynə, çox belə deyək də valideynlərin maraq dairəsində olan bir mövzudur və inanıram ki, biz müəyyən qədər də olsa, müəyyən qədər insanlara bununla bağlı, bu məqamla bağlı kömək eləyəcəyik və öz köməkliyi əlimizi uzada biləcəyik. Ümumiyyətlə, mən nə demək istəyərdim, Yeganə xanım? Yeniyetməlik yaş dövrünü izləmək üçün psixoloqdan, psixiatrdan, nevroloqdan, məktəb müəllimindən, məktəb psixoloqundan tutmuş evdə valideynə qədər yeniyetməlik yaş dövrünü, simptomatikasını, gidişatını, burada baş verən hadisələri, burada baş verən simptomları ilk öncə valideyn özü də gözəl bilməlidir və onun uşağın müəllimi də, pedagog da, psixoloq da, nə bilim, nevroloq da, o birisi də çox gözəl bilməlidir ki, yeniyetməlik yaş dövrü bir xəstəlik deyil də, yeniyetməlik yaş dövrü bir keçid dövrdür, bir böhranlı dövrdür və hər birimizin həyatından bu dövr keçdi, eləcə də bizim balalarımızın həyatından bu dövr keçir və müəyyən qədər tutaq ki, valideyn deyə bilər ki, heç mən bu şeyləri yaşatmadım valideynlərimə, çünki bizim dövrün, həmin dövrün texnologiyası bizim dövrdə o qədər də biz informativ deyildik, davamlı olaraq informasiyalar almırdıq, bu qədər sosial şəbəkələrdə aktiv deyildik, bu qədər hər yerdən hər bir yəni informasiya gəlmirdi. Bugün yeniyetmə uşağa adi bir söz deyirsən, Yeganə xan, danılmaz bir faktordur ki, bu uşaq gedir intihar edir, ölümün gözünün içində çox azad və rahat baxır bu uşaq. Yəni bu artıq bir həyəcan təbilidir, bu artıq bir narahatlıqdır, bu artıq bir gərginlikdir valideyn üçün, mən düşünürəm. Və bu gərginlikdən qurtarmaq üçün və bu gərginlikdən evladını kənar tutmaq üçün, uzaq tutmaq üçün valideyn müəyyən qədər özü məlumatlı olmalıdır. Mən demirəm valideyn mütləq şəkildə dost olmalıdır evladını, amma valideyn anlayışlı olmalıdır. Dost ola bilməz. Zaten valideynlə evlad arasında bir bariyer olmalıdır. Bir sərhəd olmalıdır. Yəni biz necə dostumuzla zarafat elədiyimiz kimi valideynimizlə eləyə bilmirik. Bu mümkün deyil. Artıq istər-istəməz bariyeri qoyuruq ki, bu mənim anamdır və yaxud da bu mənim atamdır. Ona görə biz onları günahlandırmamalıyıq. Səhvlərində, yanlışlarında, doğrularında günahlandırmamalıyıq. Günahlandırdığımız
anda biz evladımızı itiririk və evladımızın bizə yalan danışması üçün yol açmış oluruq. Çünki nə qədər də biz evladımıza mən sənin yanındayam, sən nə baş versə də mən səninləyəm deyiriksə də, adi kiçik bir epizodda gördüyün filan kəsin oğlu belə elədi, sən belə elədin. Adi bir müqayisədə inanın mənə ki, biz evladımızı itirmiş oluruq. Doğrudan da itirmiş oluruq. Çünki mən gənclərlə işləyirəm. Mənə hərdən soruşanda ki, Könxan neçə yaşınız var? Bir türk tələbəm bu sualı mənə verdi. Biraz əhval-ruhiyyəmizin açılması üçün. Ümumiyyətlə, mən yaşımı deməyi əvvəllər sevmirdim. Bunu kompleks edirdim. Amma müəyyən qədər yaşa dolandan sonra artıq gördüm ki, yox, bu insanın ruh yaşı önəmlidir. İnsanın fiziki yaşı önəmli deyil. Deməli, bu tələbəm nə vaxt məndən soruşurdu ki, hocam, kaç yaşındasınız? Mən də onda gənc idim təbii ki, 24-25 yaşım var idi. Dedim, 25 yaşındayım. Bu türk tələbəm getdi Türkiyəyə, gəldi, illər keçdi üstündən, təzdən magistraturaya gəldi. Soruşdu mənə, hocam, kaç yaşındasınız siz? İndi yadımdan çıxı baxı mənim bu. Mən dedim ki, yenə 25. Qaydı ki, hocam, deyir, bu nədirsə, illər sizə heç təsir göstərmir. Ya siz heç qocalmırsınız. İndi mən gənclərlə işlədiyimə görə davamlı olaraq özümü yaşlı deyilik də orta nəsillik də belə. 36 yaş artıq orta nəsildir. Mən özümü o gənclərin sferasında görürəm. Bacardığım qədər onlar kimi yanaşmağa çalışıram situasiyalara. Bacardığım qədər onların pozisiyasına, rakursuna baxmağa çalışıram. Dost deməyək də olmağa çalışıram. Dost oluram demirəm. Yəni, həssas yanaşıram bu məsələyə. Dost olmağa çalışıram. Dost əlimi uzatmağa çalışıram. Elementar yanıma gələn davamlı yeni yetmələr olur ki, deyir, ay Könül xanım, biz evdə bu sözü deyirik, eləmir. Amma bura gəlir, siz deyirsiniz, elirdirəm. Çünki onun, bizim də, biz psixologlarında bir sirli tərəfi var da, bizim yanaşmalarımız fərqlidir. Axı, bizim münasibətimiz fərqlidir. Deyirəm, siz onun mənim yanaşdığım pozisiyadan onu yanaşmırsaq, baxın, ən önəmli faktor nədir? Yeniyetməlik yaş dövründə uşağın özgüvənini sındırmaq. Sən bacarıqsızsan, sən bacarmadın, sən də alınmadı, sən girməyəcəksən insta. Sən, ola bilər mənim uşağım gedib, nə bilim, yüksək bal toplayıb 700 bal vura bilməyə bilər. Amma mənim uşağım çox gözəl piyanist ola bilər. Niyə mən öz libidomda tamamlanmamış geçtaltımdakı o arzumu və istəyimi fokuslamalıyam oğluma və yaxud da qızıma? Deməliyəm, yox, sən gedib ki, bu universitetinə ən yüksək fakültəsinə daxil olmalısan və gedib həkim olmalısan. Axı, mənim uşağımın potensial imkanları ona çatmır. Axı, mənim uşağımın potensialı ona yetmir. Niyə mən onu nələrəsə məcbur etməliyəm, nələrəsə sövq etməliyəm və mən uşağımı, belə deyək də, depressiyaya aparıb salmalıyam. Depressiya sadəcə olaraq yatağa girib üstünə yorğan örtüb uzun uzadı xəyallara dalmaq deyil ki, bizim aramızda gülən, danışan insanlar da ola bilər ki, onların içində bir sönük depressiyası ola bilər, həyatdan asosial ola bilər, həyatdan ünsiyyətini kəsə bilər, özünü təcrid edə bilər cəmiyyətdən, müəyyən qədər içinə qapana bilər. Yəni, bunların yaşanmaması üçün, biz cəmiyyətdə sağlam şəxsiyyət vermək üçün hər şeydən öncə mən düşünürəm ki, Yeganə xanım, ilk məlahət hədəfləri, başa düşmədim. Mən düşünürəm ki, insan hər şeydən öncə özünü, belə deyək də, tərbiyələndirməlidir. İnsan hər şeydən öncə biz valideynlər, biz psixologlar özümüzü o rakusda, o pozisiyada qoymalıyıq, özümüzü o rakusdan dəyərləndirməliyik və qiymətləndirməliyik və sonra uşağımızı qaldırmağa çalışmalıyıq. Çox məşhur bir metafora var, yəqin eşitmişsiniz sizdə. Edison haqqında məktəbdə yeniyetməli yaş dövründə uşaq gəlir, deyir ki, yəni mənim müəlliməm bu məktubu verdi sənə, ayana çatdırmağımı istədi. Ana açır məktubu, oxuyur, ovcun içində sıxır məktubu və oğlunu qucaqlayır. Uşaq soruşur ki, ana nə olub, müəlliməm nə yazır? Deyir ki, müəllimə yazıb ki, sizin evladınız o qədər mükəmməldir ki, bizim məktəbin müəllimləri ona dərs deyəcək potensialda deyirlər və onlar köçürlər bu şəhərdən başqa bir şəhərə gedir. Təbii ki, illər keçir üstündən, ana dünyasını dəyişir, Edison da Edison olur, Asperger olsa da yəni üstün zəkalı bir insan olur, yəni artıq dünyaya hökm oxuyan bir alim olur və gəlir
Qayıdır köhnə evlərinə gəzəndə bir sandıqça deyirlər də, sandıqça görür, o sandıqçanı açır və içində məktubu çıxartır və məktubda yazılıb ki, sizin evladınız bizim məktəbimizə yararsız bir insandır və onu uzaqlaşdırın, kənarlaşdırın. Yəni burada valideynin evlada verdiyi dəyər, evlada verdiyi qiymət, güvən. Bilirsiniz, əslində biz evladımıza güvən verməklə mən düşünürəm ki, Yeganə xanım, biz ona həm də məsuliyyəti aşılamış oluruq. Mən sənə güvənirəm deyirəm. Mən sənə inanıram. Onsuz da mən arxayınam, sən instituta girəcəksin. Bu yanaşma başqa bir yanaşmadır. Sən girməlisən. Bu bir başqa yanaşmadır. Çünki hər şey, hər yanaşma, hər münasibət müəyyən qədər insan olmaqdan keçirdi. Biz evladımızı insan kimi yetişdirməli. Almanlarda 2. Dünya müharibəsindən sonra bir məktəb direktorunun çoxlu məktubları tapılır və məktublarda məktublar birbaşa olaraq öz məktəb müəllimlərinə ünvanlanırmış. Deməli, Yeganə xanım hamı açır bu məktubları oxuyur və məktubda məktəb direktoru yazırmış ki, mən burada əsirlikdə olduğum müddətdə çox şeyin şahidi oldum, dəyərli müəllimlərim. Bugünə qədər mən sizdən tələb eləyirdim ki, çox güclü mütəxəssislər yetişdirin, çox güclü bir mütəxəssislər formalaşdırın. Amma bugün mən sizə diz çökərək yalvarıram ki, sürətli danışıram. Yaxşı, biraz yavaş danışacağım. O mənim özümdən asılı olan bir şey deyil. Mən əsirlikdə olduğum müddətdə burada anasının gözünü oyan oğul da gördüm. Nə bilim, bacısına təcavüz eləyən qardaş da gördüm. Nə gördüm. Amma mən bugünə qədər sizdən xahiş eləyirdim, tələb eləyirdim ki, yaxşı mütəxəssis yetişdirin. Amma bəlkə də bu məktubu deyir, oxuyanda mən sizin aranızda olmayacağım, mən həyatda olmayacağım. Amma mən sizdən yalvararaq xahiş eləyirəm ki, yaxşı insan yetişdirin. Hər şeydən öncə, mənim oğlum yaxşı həkim ola bilər, qızım yaxşı həkim ola bilər. İnanırsınız, əgər mən evladımı sağlam bir insan kimi yetişdirə bilmirəmsə, o cəmiyyətdə sıxışdırılacaq. Baxın, Yeganə xanım, hər birimiz cəmiyyətin bir üzvüyük də. Bizim də o yeni yetməliyimiz oldu və bizim də bugün həyatımızda yeni yetmə evlatlarımız, balalarımız var. Bizim də böyüdürük, uşaq böyüdürük. Amma bir şeyin fərqinə varın, bizim travmamız hardandır? Bizi hardan ki sıxışdırıblar, bizi hardan ki incidiblər, bizi hardan ki əziyyət veriblər, bizim orada o fiksasiyalarımız yaşanır, ilişib qalmalarımız yaşanır. Əgər mən cəmiyyətə sağlam bir evlad yetişdirmək istəyirəmsə, birinci mən özümü yetişdirməliyəm. Yeganə xanım, mən özüm sağlam olmalıyam. Fromm deyirdi ki, evladlarınızı tərbiyə etməzdən öncə özünüzü tərbiyə edin. Süper bir sözdür. Çox razıyam mən bu sözünə. Baxın, əgər mən uşağıma öyrədirəm ki, zərərli vərdişlər ziyandır deyirəm və özüm əlimdə siqaret bir atı olaraq tüstüsünü uşağımın üzünə vururamsa, mən uşağıma necə deyə bilərəm ki, siqaret zərərli vərdişdir? Əgər mən bugün evladıma öyrədirəmsə ki, bir ana olaraq yalan danışma olmaz, telefon zəng çalır, mamanı çağır telefona, olmaz, mama yoxdur evdə deyirəmsə, mən uşağıma yalanı aşılayıramsa, yalanı formalaşdırıramsa, mən hansı tərbiyə üsulundan danışa bilərəm? Tərbiyə üsulu bahalı ayaqqabı geyindirmək deyil, nə bilim, bahalı mollara aparıb gəzdirmək, bahalı restoranlarda yemək yetişdirmək deyil, bahalı məktəblərdə oxutdurmaq deyil, əzizim. Tərbiyə uşağa nümunə olmaqdır. Evladıma nümunə olmaqdır. Ailələr var ki, deyir ki, Könül xanım, mən də ziyalıyam, yoldaşım da ziyalıdır. Can. Öpürəm sizi. Bəli, mən çox emosional bir xanımam. Mənə Can, öpürəm, hamınızı öpürəm, çox sağ olun. Bilmirəm, bu da yəqin mənim xarakterimdən irəli gələn bir şeydir. Bəli, mən çox emosionalam və əlhəmdülillah, şükür Allaha, Allahın mənə verdiyi, mən bunu sadəcə özüm ki, mükafat bilirəm ki, sürətli nitqim var. Bəzən tələbələr də deyir, müəllimə, nə olar, qurban olum, yavaş-yavaş danışın. Özümdən asılı deyil, çox şey çatdırmaq istəyirəm deyə, çox şey vermək istəyirəm deyə, ona görə sürətlə danışıram. Mənə gəlir, anlaşıqlıdır nitqim, amma biraz sürətlidir. Özüm də bilirəm ki, sürətlidir.
Hardan geldim? Ha, fikrim karıştı. Ha, yani valideynler bize müracaat ilerindeki könü hanım. Biz çok ziyalı bir aileyi. Atası okumuş ziyalı, ben okumuş ziyalı, nenesi, babası. Biz soruşanda ki ay sevirem sizi, çok sağ olun. bazen deyirler ki könül hanım, niye bəs belə olur? Soruşursan ki, uşağınla sonuncu dəfə nə vaxt oturdun, söhbət elədin, nə vaxt oturdun, müzakirə etdin, problemini aydınlaşdırdın. Aa, könül hanım deyir, mən uşağımın hər şeyin ən yaxşısını eləyirəm. Baxın, ən böyük səhvimiz oradan başlayır bizimki. Mən uşağıma hər şeyin ən yaxşısını edirəmdən başlayır. Edirəmdən. Mən etməməliyəm. Mən evladıma, yeni yetmə evladıma şəraiti yaratmalıyam ki, mənim evladım problemlərini özü çözsün. Mənim evladım, mən sadəcə onun yanında sanki bir sanki mənim evladım, evladımın yanında mən bir bələdçiyəm. Ona bir işıq tutan bir bələdçi olmalıyam. Mən evladımı problemlərin özünə belə kökləməliyəm. Yeni yetmədən söhbət gedir. Çünki hər zaman hər şeyi mən etdikcə yeganə xanım, mənim evladım hər şeyin ən hazırına öyrəşəcək. Bayaqları dedim valideynlər, baxın, mən tələbələrimə də deyirəm bunu. Əgər bir uşaqla uzun uzadı oturub vaxt keçirə bilməyəcəksinizsə, onunla söhbət eləyə bilməyəcəksinizsə, onunla zaman keçirə bilməyəcəksinizsə, sevdiyi oyunları bərabər oynaya bilməyəcəksinizsə, o evladı dünyaya gətirməyin. Sən istehlakçı bir qüvvə deyilsən, sən valideynsən. Valideynsən. Valideyn isə hər şeydən öncə evladına mənəvi yetişməyi bacarmalıdır. Can, yoxsa dalaşmayın. Yavaş yavaşlatdım nitqimi. Dalaşmayın. Yavaş yavaş danışıram. Sevirəm sizi. Deməli, mən düşünürəm ki, onsuz da zaten bizim insanlar sürətli danışanda deyəcəklər, sürətli danışır. Yavaş danışanda deyəcəklər, yavaş danışır. Ona görə qoy mən elə olduğum kimi olum. Məni sevən, bəyənən müəyyən qədər sevəcək, bəyənəcək. Sevməyən, bəyənməyən. Zaten mən zərxara da geyinsəm bəyənməyəcək. Yəni, bu normal bir şeydir və mən bunu çox normal qarşılayıram. Hamınızı çox sevirəm. Sürətli danışan, sürətli danışır, başa düşmürəm deyənlər üçün yavaşlatdım. Dəyməyin, qoy danışsın deyənlər üçün isə elə öz tempimdə gedirəm deyirəm. Bəli, bəli, mən hər şeyə yetişirəm. Deyir, bu xanım deyir, hər şeyə yetişir. Deməli, yeganə xanım, əsas bir məsələni vurğulamaq istəyirəm. Yeni yetməli yaş dövrünün əsas problemlərindən biri də cinsi yetişkənlik dövrüdür ki, məhz həm fizioloji, həm psixoloji, həm hər bir hormonal dəyişiklik məhz bu dövrə sirayət edir və uşaqlarımız, yeni yetmələrimiz ən çox da ona görə burada müəyyən bir böhranlı dövr keçirdir. Çünki, baxın, adi insan özündə bir hər hansı bir narahatçılığı yaşayanda, həmin anda sanki nəsə itirmiş kimi daxili vurnuxur. Yeni yetməli yaş dövrünü yaşayan uşaqlarda, məsələn, qızlarda 9, 10, 11, 12, 13, 14, 15 yaşında, oğlanlarda isə 12 yaşından 16 yaşına qədər olan bir dövrü əhatə edir yeni yetməli. Düzdür, bəzi belə mənbələrdə 1 yaş, 2 yaş o tərəf, bu tərəf fərqi olur, amma əsasən də son təsnifatda bizə belə göstərdi ki, 9-dan 15-ə qədər qızlarda, 12-dən 16-ya qədər oğlanlarda yeni yetməli yaş dövrü hesab olunur. Bu yaş dövründə hormonal dəyişikliklər, cinsi yetişkənlik, daha çox cinsi yetişkənlik dövrünə formalaşdığı üçün uşaqlarda daha çox daxili təlatüm oradan başlayır. Uşaqların özlərini böyük kimi hiss etməsi, özlərini qarşı tərəfə təqdim etməsi, yəni diqqətini çəkməsi, adi məsəl üçün
qız uşaqlarında valideynin paltarına belə meyil göstərməsi, onun ayaqqabısına meyil göstərməsi, Ukraynın nəydi? Bəzək əşyalarına və yaxud da ki, kosmetikalarına meyil göstərməsi və yaxud da ki, oğlanların çox görürük nəyi təsbih fırladır və yaxud da ki, özünü gərə-gərə sinəsini dala-qabağa verə-verə yerməyi. Yəni, bunlar hamısı yeniyetməli yaş dövrünün simptomatikasıdır. Valideyn burada qətiyyən həyəcanlanmamalıdır. Valideyn burada qətiyyən gərginlik keçirtməməlidir. Səbirlə həmin dövrü keçirtməyə çalışmalıdır. Adi bir şey mən sizin misal çəkmək istəyirəm ki, bu yaxında bir valideyn gəldi. İnanın mənə ki, qadın o qədər həyəcan keçirdir. 9 ildən sonra bir evladı olub, oğlan uşağı indi gəlib yeniyetməli yaş dövrünə çıxıb, uşaq çox narahat bir uşaq və oğlanın otağına kamera yerləşdirib, oğlanın uşağın bundan xəbəri yoxdur. Və ana izləyir ki, çox-çox üzr istəyirəm, uşaq gecə yatanda bədənini öz yatağına sürtür. Bunu valideyn bir neçə dəfə bunu cəzalandırıb, amma uşaq bilmir ki, valideyn bunu hardan bilir və bu təkrarlanır. Sonra başlayıb lavaboda saatlarla oturmağa, yəni uzun müddətdə burada oturmağa. Valideyn bunu psixoloji problem kimi gətirib bizim üstümüzə, bu psixoloji bir narahatlıqdır. Və biz valideynlə danışdıq, təbii ki, müəyyən mərhələləri keçəndən sonra valideyn qəbulandı ki, bu masturbasiyadır və bu yeniyetməlik yaş dövründə olan bir şeydir. Deyim ki, normal bir şeydir. Xeyr, normal bir şey deyil. Anormal da xeyr, anormal da deyil. Yəni, amma bu yaş dövründə təsadüf olunan bir belə deyək də, mərhələdir bu mərhələ. Və ona görə mən valideynə də dedim ki, çox yaxşı olardı ki, biraz siz özünüz mariflənəsiniz də. Çünki artıq bu masturbasiyalar başlayıb ki, bu masturbasiyalar gələcək həyatında, gələcək inkişafında bu obsesiv kompulsiv pozuntu ilə də nəticələnə bilər. Obsesiv kompulsiv xoşa gəlməyən xəstəliklər siyasətinə də daxil ola bilər. Bunun yaşanmaması üçün, yəni ən azından siz onun üstünə getmədən sakit şəkildə onu oradan çıxartmağa müəssər olasınız. Nəsə, orada çox qalmaq istəmirəm, oradan çıxmaq istəyirəm. Müəyyən zamandan, müəyyən vaxtdan sonra zaten bizim uşaqlarımız, gənclərimiz, yeniyetmələrimiz müəyyən qədər özlərini toparlı şəkildə toparlayırlar. Gənclik yaş dövrünə addım atanda zaten dəyişirlər. Amma bu ki, böhranlı yaş dövrü hesab olunur, bu yeniyetməlik yaş dövrü və keçid dövrü və demək olar ki, şəxsiyyətin inkişaf və yaş mərhələlərində ən kritik bir dönəm hesab olunur da bu dönəm. Ki, insanın bütün inkişaf mərhələlərinə, cəmiyyətdə adaptasiyasına, özgüvəninə, özünü qiymətləndirməsinə, sosiallaşmasına bir mənalı şəkildə sirayət eləyir bu. Olur, həyatında olur. Ona görə də biz həmin yaş dövründə bacardığımız qədər evladımızla münasibətimizi tənzimləməyə çalışır. Mən valideynlə evladın münasibətinin dost səviyyəsində olmasının tərəfdarı deyiləm. Çünki valideyn və evlad arasında bir o dəyər pərdəsi olmalıdır. Zaten dost olması mümkün deyildir. Yəni, necə ana bütün sirlərini evladına deyə bilərmi? Bütün biz elementar deyirik ki, həyat yoldaşınızla olan probleminizi içəri girin, qapını bağlayın, uşağınız eşitmədən həll edin. Biz necə deyək ki, sən bütün evin problemlərini uşağına aç və yaxud da onunla bölüş, onunla danış. Və yaxud da ki, mümkün deyil, özümüz özümüzü aldatmayaq. Uşaq hər şeyi gəlib valideynə desin. Mənim qızım mənə evdə hər şeyi deyir. Amma bəzən elə şeylər olur ki, mən görürəm ki, bəzi şeyləri mən başqa yerdən, başqa informasiyalardan alıram ki, bunu mənə deməmişdi məsəl üçün, bunu mənə söyləməmişdi məsəl üçün. Yəni, bu ondan qaynaqlanmır ki, mən uşağımı danlayıram. Qətiyyən, ümumiyyətlə, mənim tipimdə elə bir şey yoxdur ki, mən uşağımı danlayıram.
danlıyım. Danlamağı sevmirəm mən. Yəni insandır, böyüyür, səhv eləməlidir. Səhv eləyirsə, mən problem o zaman problem kimi qavrayıram ki, insan bir səhvi dəfə-dəfə təkrar eləyir. Amma insan üçün səhv normal bir şeydir. Müdrik bir insandan soruşurlar ki, siz necə oldu bu qədər müdrik, bu qədər ağıllı oldunuz? Adam gülür, deyir ki, etdiyim səhvlərimdən. Deyir, insan etdiyi səhvlərindən bu qədər müdrik mi olar? Deyir, etdiyim səhvlər mənim üçün bir həyat təcrübəm oldu. Biz həyatda əgər irəliyə getmək istəyiriksə, qazanmaq istəyiriksə, qalxmaq istəyiriksə o level-lar, pillələri mütləq ki səhv eləməliyik, Yeganə xanım. Yəni, bir yerdə durub dayanmaq deyə bir şey yoxdur. Dayanmaq, durmaq insanın həyatının məhdudiyyəti deməkdir. Uğur zirvəsinə əgər hədəfimiz ora qalxmaqsa, təbii ki, biz səhv eləyəcəyik. O bir yanaşma var, deyir, müvəqqəti uğurdansa, müvəqqəti uğursuzluq insanın uğura gedən ən gözəl yoludur. Qoy biz həyatımızda eb yox, müvəqqəti uğursuzluqla rastlaşaq. Amma bizim bu müvəqqəti uğurumuz, bizim davamlı uğurumuza bizim üçün yol açan bir cığır olsun. Yəni, səhv etməkdən, evlatlarımızı səhv eləməkdən, evlatlarımızı quru döşəmədə bəzən yatızdırmaqdan çəkinməməliyik biz. İmkan yaratmalıyıq, onlar əziyyət çəksin. Hər zaman biz ona nəyisə verməməliyik. Hər zaman biz ona nəyisə almamalıyıq. Əgər o səndən bir bahalı telefon istəyirsə, sən ona hər gün bir manat yemək pulu verirsən. Sən dedin, yığ, müəyyən məbləğ sən də yığ, israfçı olmam, sən də yığ, mən də üstünü bacardığım qədər düzəldim və sən istədiyin bir şeyi alım. Bilirsiniz, insan özü nəyisə əldə eləyəndə, hələ ki yeni yetməli yaş dövründə, o insan zəhmətə də alışır, əməyə də alışır, dəyər də verir, dəyərlərinin qiymətini də bilir. Yəni, o aşılanır o uşağın ruhuna, beyninə o dəyərlər. Ona görə hər şeyin hazırını verib uşağımıza, uşağımızı məhv etmək. Sevginin bolluğu və çoxluğu belə insana ziyandır və zərərdir, uşağımıza zərərdir. Çünki mənim evladımı kənarda hər kəs sevməyəcək, Yeganə xanım. Mən ona aşırı sevgi verməklə mənim uşağımı məktəb də hamımı sevəcək. Təbii ki, 10 nəfərin içində 5-i sevəcəksə, 5-i sevməyəcək. Bu normal bir haldır. Yəni, hamının sevməsi belə problemdir. Ki, insan bu insanlığa məxsus bir şey deyil. Axı, 10-10-luq hər kəs məni sevdi. Yəni, bu normal bir hadisə deyil, normal bir hal deyil. Ona görə biz evladımızı sağlam yetişdirmək üçün ilk növbədə vacib şərtlərimizdən biri də odur ki, biz özümüz sağlam olmalıyıq, biz özümüz sağlam yetişməliyik, cəmiyyətə sağlam yanaşmalıyıq. Öz yetişməyən, bastırılmış arzu və istəklərimizi evladımıza fokuslayıb, onlardan tələb edib, onlardan almamalıyıq. Çünki biz onlara fokuslandıqca, biz onlara istiqamət aldıqca, onların arzu və istəklərini boğmuş oluruq, onların reallaşdırmaq istədiklərini onlardan almış oluruq. Yəni, bunların alınmaması üçün ən azından bacardığımız qədər həssas yanaşacaq. Çox danışdım, eləmi? Can. Könül xanım, necə davam edək? Suallara mı cavab vermək istəyirsiniz? Necə? Mənim üçün fərqi yoxdur. İstəyirsiniz, danışır mən. Səhərə qədər danışa bilərəm. Siz bu cümləyə qədər danışsanız, biz qulaq asacaq. Sizə xoşdur. Biz suallara cavab verək, izləyicilərimizin sualları yarımçıq qalmasın. Mən oxumaq istəyirdim sualları, oxuya bilmədim sadəcə olaraq. Çünki fikrimi ora verəndə istərsən, mən sözümü kəsirəm, ora cavab verirəm. O da narahatçılıq yaradır. Siz sualları verin, mən cavab verəm. İştirakçılarımıza bildirək, kimin sualı varsa əlini qaldırsın. Hələ ki, əl işarəsi görmürəm, deyəsən, yoxdur. Kim sual vermək istəyirsə, əlini qaldırsan, o zamana sual var. Gülarə xanım sual vermək istəyir. Can, çox sağ olun. Bir qaldırsın. Axşamınız xeyir, Könül xanım. Çox xoş oldu sizin müəllimlə tanış olmaq. Heç də sürətli deyildi. Yəni, rahat idi. Daha çox yazmaqdan çox diqqətlə qulaq asmağa daha çox önəm verdim. Sualım belədir ki, biz yəni öz necə deyim, uşaqlarımızla necə yol tapa bilərik ki, məsələn, gündəlik olan hadisələrdən heç olmasa müəyyən bir hissəsini, yəni ən çox da bizə kimsə deyənə qədər onlar bizə onu çatdırsınlar ki, o deyirək, biz onları savuna bilək məsələsidir. Aha, neçə yaşı var balalarınızın? Birinin 10 yaşı var, birinin 12.
Aha. Her şeyden önce eğer sizin evlatlarınız size fikirlerini serbest ve açık şekilde gelip mektepte olanları size danışmışsa, birinci olarak demeli sizin burada onları günahlandırdığınız veya da acıklandırdığınız veya da sizin əsəbləşəcəyiniz korkusu var onlardaki. Onlar rahat şekilde gelip bunu size danışmır. Eğer siz ilk növbədə uşağa karşı o marağı yaratsanız ki, hə, tutaq ki, ay, nə bilim, Əli, ay, Dünel, ay, nə bilim, Hüseyin, bugün məktəbdə nə oldu? Elə maraqla gözləyirdim ki, bu dəfə məktəbdə nə oldu? Bu dəfə məktəbdə nə inədiniz? Deyə, müəllimə bu dəfə nə inədi? Bu dəfə nə baş verdi? Yəni, biz bir var ki, uşağa sabahın xeyir deyirik. Bir də var ki, biz uşağa deyirik ki, mən bugün sabahın açılmağını o qədər həsədlə gözlədim ki, səni qucaqlayıb öpmək üçün, səni qoxlamaq üçün çox darıxmışdım. Baxın, istər-istəməz bizim uşağımız da sabahın açılmağını istəyəcək. Bizim uşağımıza yanaşmamızdan çox şey asılıdır. Əgər biz o situasiyanın içində uşağın marağını, onun bizə danışacağı məqamı maraqla dinlədiyimizi və onun danışdığının bizim üçün maraqlı olduğunu, onun sözünü kəsmədən, onun fikirlərini belə deyək də, saxlamadan əgər ona qulaq asacaqsa, inanın mənə ki, uşağımız Dilarə xanım gəlib bizə çox rahat şəkildə fikirlərini böləcək, fikirlərini bizimlə apşat eləyəcək, ünsiyyətə girəcək və fikirlərini böləcək. Ona görə bacardığımız qədər onu mühakimə etmədən, sorgulamadan giriniz. Aycan. Könül xanım, deyəndə deyir ki, biz müəllimdən o məsələni həll elədik. Bəs salam, bitdi qısardı. Biz müəllimdən o məsələni həll elədik. Müəllimə də deyirəm ki, məsələn, orada nəsə problem baş verir, deyir, yox, biz o məsələni uşaqla həll eləmişik. Yəni, bunlar məktəbdə həll olunan bir şeylərdir. Amma ki, görürsünüz ki, qız valideynləri bizdə oğlanlardır da. Bir də görürsünüz ki, məsələn, hardasa görəndə deyirlər ki, o günləri bir hadisə baş vermişdi, o nətər oldu Dilarə. Deyirəm ki, nə hadisə? Deyir ki, nə bilim, oğlun, nə bilim, müəllim, da iki dənə uşaq dalaşıblar, nə eləyiblər, nəsə. Yəni, bizsiz nəsə, başqa yerdən eşidəndə adam çox biraz fərqli olur da. Dilarə xanım, burada, Dilarə xanım, deməli, burada biraz da müəllimin burada yanaşmasında cüzi də olsa səhvlər var. Əgər müəllim uşağa aşılasa ki, bugünkü ola bilsin müəllim deyir ki, bugün burada baş verənləri gedib heç kim evində danışmasın. Məsələn, mənim qızımın müəllimi deyir, mən ona sual verəndə ki, müəllimə niyə belə yanaşırsınız? Deyir ki, mən istəmirəm sinifimin problemi kənara çıxsın. Və müəllim bu sözü uşaqlara aşılayanda, çünki deməli o burada sizin probleminiz deyil. Burada artıq müəllim o qərarı verir, qərarı qoyur. O uşaq da oğlan uşağı da axı. Gəlib içəridə demir, evdə demir həmin bu problemi, həmin bu yanaşmanı. Burada artıq siz deyil də müəllim biraz aktiv olmalıdır ki, valideynlə evlad arasına girməsin. Yəni, valideyn də istədiyi informasiyanı evladından ala bilsin. Təşəkkür. Yəni, müəllimlik bir şey yoxdur da. Burada... Yox. Ona görə deyirəm ki, bu valideyn müəllim üç bucağı, uşaq valideyn müəllim üç bucağı deyilən bir üç bucaq olmalıdır ki, siz müəllimlə də danışmalısınız. Müəllim uşaqla da, uşaq valideynlə də, valideyn müəllimlə də danışmalıdır. Yəni, bu məsələ əhatələnməlidir. Amma müəllim deyəndə ki, gedib uşağı, uşaqlar bunu evdə deməyin. Deməli, artıq burada problem bir mənalı şəkildə də müəllimin özündən qaynaqlanır ki, valideynlə uşaq arasına girmiş olur artıq burada. Təşəkkür edirəm. Çox sağ olun. Könül xanım, əgər uşaqları hələ yeni yetmə deyil də balaca olan valideynlərin indidən edə biləcəkləri bir şey varmı ki, uşağı yeni yetmə dövrünə gəldikdə onun davranışında hansı problemlər olmasın? Yəni, təməlində əlindən gələcək bir şeylər var. Biz dedik ki, ümumiyyətlə, şəxsiyyətin inkişaf və yaş mərhələlərində müəyyən böhranlı dövrlər var ki, həmin böhranlı dövrlərdən biri 3 yaş böhranıdır. İkinci məktəb yaş dönəmidir, 7 yaş böhranı deyirik biz ona. Üçüncü gəlir yeni yetməli yaş dövrünün böhranı və bu dövrə biz keçid dövrü deyirik. Baxın, biz əgər həmin dövrdə
Uşaq, aileler müxtəlifdə 6 ailə tipi var da əzizim, düzdür. Liberal ailə var, avtoritar ailə var, nə bilim, perfeksionist ailə var, xaotik ailə var, natamam ailə var. Yəni bu ailə tiplərində böyüyən uşaqlar hərəsi 6 cür fərqli psixologiyada olurlar, psixikada olurlar. Ona görə bu uşaqların hər birisinin fərqli psixologiyaları var. Xaotik ailədə böyüyən uşaqla demokratik ailədə böyüyən uşağın tamamilə yerlə göy qədər fərqli yanaşmaları olacaq. Məsələn, demokratik ailədə uşağı dinləyib, uşağın fikirlərini hörmətlə yanaşıblarsa, uşağa doğru yolu göstəriblərsə, xaricik ailədə ağzının üstündən bir şillə vurublar, üzr istəyirəm ifadəmə görə, sən otur yerində, sən sərt bilirsən. Əgər məktəbi dəyişmək lazımsa, xaricik ailədə bugün məktəbi dəyişmişəm, sabah sən bu məktəbə getmirsən, bu məktəbə gedirsən deyirlərsə valideynlər uşaqlarına, bu demokratik ailədə uşağa bildirirlər bir ay qabaqçadan onun psixoloji hazırlayırlar ki bu problemə görə sənin məktəbini dəyişmək fikrindəyik. Ya ola bilər ki sən bu çətinliklərə dözərək öz məktəbə gedəsən və yaxud da sən daha asan variant bunu yəni uşaqla bir hesablaşırlar. Baxın, bunlar tamamilə fərqli-fərqli ailələrdir. Təbii ki bunlara biz konkret olaraq deyə bilmərik ki sən uşağınla belə yanaş, sən uşağınla belə yanaş. Tutaq ki biz 15 yaşında qıza desək 15 yaşında qızı olan, 14 yaşında qızı olan valideynə desək ki evladınla bacar, dil tap, ola bilər bu uşaq istifadəçi bir uşaq olsun. Yəni, çünki ailədə bu, bunu normal görməyib, bax, normal davranış görməyib, bax. Bugün valideyn ona o şəraiti yaradanda ki, sən istədiyin kimi hərəkət et. Getdi səsim. Aha, indi gəlir, görmüşsünüz. Hə. Əgər valideyn ona şəraiti yaratsa, həmin uşaq bu durumdan sui-istifadə eləyə biləcək. Və yaxud da tərbiyədə iki metod var da, həm rəğbətləndirmə var, həm cəzalandırma var. Düzdür mü? Biz desək ki, onu sevdiyi şeylərdən məhrum et. Uşaq ola bilər ki, paranoyal bir uşaqdır. Uşaq ola bilər ki, tamamilə fərqli bir uşaqdır. Getsin, intihar mı eləsin? Biz mütləq ki, bir məsləhət verməmişdən öncə, biz konkret alternativlərimizi sunmamışdan, göstərməmişdən öncə uşağın psixikasını, xarakteri, xüsusiyyətlərini bilməliyik. Çünki, məsələn, mənim bir uşağım var idi. 6 yaşı var idi. Götürüb dərman içmişdi. Mən şoka düşdüm ki, yəni necə yəni bu uşaq necə yəni 6 yaşında uşaq nə bilir intihar nədir? Sonra üstə açıldı ki, ana gözünün qabağında uşağın 2 dəfə intihara cəhd eləyib və eyni üsulla. İndi ana bir dənə popasına şillə vurub uşağın, uşaq götürüb hikkəsindən dərmanı töküb ağzına ki, yəni anama da atam belə şiddət göstərəndə anam bunu eləmişdi, bu cəzanı vermişdi də, yəni öz aləmində atama. Yəni onu dərk etmir ki, o intihar eləyir. Ona görə müəyyən qədər, mən yenə də o məsələyə qayıdıram ki, biz konkret deyə bilmirik ki, sən uşağına belə yanaş, sən uşağına belə yanaş. Çünki biz mütləq bilməliyik ki, o ailədə nə baş verir, o ailədə hansı, məsələn, uşaq var ki, aşırı sevgidən əziyyət çəkir, uşaq var ki, sevgisizlikdən əziyyət çəkir. Uşaq var ki, dəyər verdikcə, hörmət elədikcə, dəyərləndirdikcə. Xanım, uşaq aşırı sevgidən necə əziyyət çəkə bilər? Yəni, çünki hər kəsdən gözləyir o sevgini. Məsələn, bugün nənənin, babanın, ananın, atanın uşağa verdiyi sevgini, lələpüsü saxladığı, əzizlədiyi uşaq gedir məktəbdə müəllimindən gözləyir. Ətrafındakı uşaqlardan gözləyir. O deyir ki, bu karandaş mənim olmalıdır. Evdə axı o qa deyib qa veriblər, qu deyib qu veriblər. Bu karandaş mənim olmalıdır. Yo, sənin olmalı deyil, o karandaş sənin sinif yoldaşınındır. Yəni, o çırpır özünü, yox, mənim olmalıdır, mənim olmalıdır, mənim olmalıdır, götürür, vurur, çırpır. Bunları biz görürük, bunlar sadəcə mifləşmiş bir şeylər deyil, biz bunları gözümüzün önündə görürük. Uşaq var ki, o qədər hər şeyin ən yaxşısı verilib bu uşağa, o qədər sevgi, dəyər, uşaq bir manat istəyir, valideyn 1000 manat atıb stolun üstünə ki, götür apar, xərcdə özün üçün, sən mənim oğlumsan, uşaq olub narkotik asılısı. Bugün valideyni günahlandırır Yeganə xanım. Mənə vaxtında valideynim istədiyim hər şeyi etməməli idi. Bilirsiniz, ona görə ümumiyyətlə psixologiya çox çətin bir elm sahəsidir. Məhəmməd Peyğəmbər əleyhissalamın çox gözəl bir kəlamı var. O deyirdi ki, güllərin müxtəlif ətri olduğu kimi insanların da müxtəlif yanaşmaları var. Baxın,
bir gülün ətrini, bir iki qızıl gül götürün, ikisini də qoxlayın. Fərqli-fərqli ətirlər gələcək. Mən bunu eksperiment kimi aparmışam öz üzərimdə. Yəni həqiqətən iki eyni şey eyni şey deyil. Orada mütləq gibi fərqlər var. Hələ insan, Allahın yaratdığı insan eyni insan yox deyə klonu eyni insanın klonu mümkün deyil. Mütləq ki bir zərrə qədər dəyişikliyi var. Biz necə bir metodikanı iki uşağın üstündə eyniləşdirə bilərik? Mümkünü yoxdur bunun. Yəni birinə təsir eləyibsə, ikincisinə də eyni təsir eləyəcək deyə bir yanaşma yoxdur. Elementar imtihan stresindən əziyyət çəkən uşaqların iki uşaqla eyni metodikanı işləyə bilmirik biz. Eyni texnikanı işləyə bilmirik biz. Eyni yanaşmanı verə bilmirik biz. Niyə? Çünki burada fərqli nüans, fərqli yanaşmalar olur. Ona görə bacardığımız qədər uşaq psixoloji yeniyetmələrimizin, uşaqlarımızı böyüdərkən evlatlarımızın biraz həssas yanaşmalıyıq onlara. Təşəkkür edirəm. Çox sağ olun. Suallarımız var, mən səsləndirim. Vüsal bəy, səsinizi açıram. Buyurun, sualınızı səsləndirin. Axşamınız xeyir olsun. Çox gözəl bir mövzuyə toxunmuşsunuz, Şuan xanım. Və həqiqətən də hər bir kəsə lazımdır. Bizim bu webinarda bugünkü gün hal-hazırda həm psixoloqlar, həm həkimlər, həmsində sadəcə valideynlər. Yəni, fərqi yoxdur. Həkim də, psixoloq da bu da valideyndir. Ancaq sırf valideynlər də iştirak edir. Və mən sizdən, bayaq Yegən xanım da yaxşı bir sual verdi. Açıqladınız o barədən. Mənim sadəcə olaraq bir sualım yoxdur. Təşkil edirdim ki, bax, bu metod və texnikaların heç olmasa bir neçəsini başa salardınız ki, yəni ki, suallara ehtiyac yoxdur. Yəni, siz danışmağınız daha əhəmiyyətli və gözəldir. Və iştirakçılardan xahiş edirəm ki, bax, o çatda yazı bəzi iştirakçıların diqqətini yayındırmasınlar. Bunu da çox xahiş edirəm. Həmən bax, o metod və texnikalardan başa salardınız ki, həm valideynlər, həm psixoloqlar, həm həkimlər dəyərlənsin və təcrübə yoxsun. Təşəkkür edirəm. Təşəkkür edirəm, Vüsal bəy. Minnətdaram fikriniz üçün. Mən bayaq sizdən öncə izah verdim ki, bir metod, bir texnika, bir yanaşma, bir metodik vəsait bir uşağa aşılanırsa, digər uşağa aşılananda tamamilə fərqli bir rezultat ortaya çıxır. Biz hər şeydən öncə biz öz evladımızı tanımalıyıq və uşaq psixologiyasını biz özümüz mükəmməl bilməliyik ki, yer üzündə ən çətin bir şeydir bir insan yetişdirmək, bir uşaq yetişdirmək, böyütmək, onu cəmiyyətə sağlam şəkildə təqdim eləmək. Zatən mən bu yaxında çox maraqlı bir link göndərdilər mənə. Allahla dünyaya gəlməyən bir uşağın söhbəti. Vüsal bəy, o qədər mənə pis təsir edir. Mən çox nadir hallarda ağlaya bilən bir insanam. Bu diyaloq məni ağlatdı. Baxın, bizim atalara da böyük hörmətimiz var, amma uşaq tərbiyəsi gəlin qəbul eləyək ki, birbaşa ananın çiynində durur da. Yəni, uşağı tərbiyə eləyən daha çox anadır. Kişilər, yəni, çöldən gətirəndir, qadınlar evdə yetişdirib böyüləndir. Biz belə aşıladıq şərq psixologiyası olaraq fundamental beynimizdə bunu. Orada sonda bir söz deyir. Yəni, orada uzun-uzadı bir diyaloq gedir və sonda deyir ki, yəni, bu qədər şeylər sadaladınız da siz mənim üçün. Mən gedirəm bu dünyaya, amma qorxuram, Allaha deyir körpə. Deyir ki, bu dünyada səni qoruyan sənə bir mələk verəcəm. Deyir, yaxşı, mən ona nə deyəcəm? Deyirsən ona, adı nədir onun? Deyirsən ona, ana deyə çağıracaqsan. Deyir, bəs onun adı nədir? Deyir, onun adının fərqi yoxdur. Sən ona sadəcə ana deyəcəksin. Baxın, bugün bizim uşaqlarımız, yəni mən deyərdim ki, onların təlimi, tərbiyəsi anaların üzərində, anaların çiynində köklənir. Amma atalar da bundan uzaq deyil. Məsələn, kiçik bir metafora danışım mən sizə. Bir uşaq atası ilə kontakta keçmək istəyir. Heç cür alınmır. Ata səhər gedir, axşam gəlir, işləyir, ağır iş rejimində işləyir. Bir gün uşaq
Her dəfədə atası girəndə evə deyir ki, bugün tutaq ki 20 manat qazandım. Uşağa da 1 manat uzadır. Bu sənin xərcliyin, bu da sənin xərcliyin. Və bir gün yenə də uşaq evə gir, ata evə girir, görüşür ana ilə uşaqla. Və deyir, bugün də 20 manat qazandım. Uşaq deyir ki, ata, olar sən sabah işə getməyəsən? Deyir, niyə ki, yox olmaz? Deyir, bax, pulları uzadır onu. Mən sənə 20 manat verirəm. Sən sabahki günü mənə həsrlə. Hər bir uşaq ata ilə də, ana ilə də kontakt istəyir. Əgər sırf texnikalardan söhbət gedirsə, əgər sırf uşağa yanaşmadan söhbət gedirsə, biz burada müxtəlif uşaqlara müxtəlif cür yanaşmalıyıq. Uşaq var ki, biz onu sevdiyi şeylərdən bayaq dediyim kimi məhrum eləyərək, biz ona cəza verə bilər. Uşaq bunu çox özü üçün ağır qarşılayacaq. Uşaq var ki, biz ona aşıladıqca, mən bilirəm mənim oğlum bunu bacaracaq. Mən bilirəm, əminəm ki, mənim qızım gedib yüksək bal yığıb gələcək. Uşaq gecə gündüz hazırlaşır ki, valideynim mənə güvənir, valideynim mənə inanır. Bir də var ki, uşağa deyirsən, deyir, əs, valideyindir də, deyir də. Yəni, ona görə biz yetişdirdiyimiz uşağı tanımalıyıq ki, o tərzdə də biz evladımıza kömək ola bilək, biz evladımıza belə deyək də, doğru yol göstərə bilək. Çünki onların ömür yolunda çıraq bizik. Yəni, bacardığımız qədər bu çıraq olaraq onların yolunda gür işığı yandırmalıyıq ki, onlar düz səmtini tapa bilsinlər. Təşəkkür edirəm. Çox sağ olun, Hüsab bəy. Siz çox sağ olun. Sağ olun. Rəna xanım, buyurun, səsinizi açdım. Özünüz də səsinizə. Axşam. Axşamınız xeyir olsun. Çox sağ olun bu günkü təlimə görə. Çox maraqlıdır. Mənim sualım odur ki, siz dediniz, məsələn, ailədə ki, yeniyetmə varsa, bacı və qardaş, hər ikisi də yeniyetməlik dövrü keçirdir. Və hər ikisində də bilirsiniz, hormonlar, bu nastrojen dəyişmələri və öz aralarında, məsələn, çox intriqa olur. Valideynin buna... müdaxiləsi olmalıdır mı? Yoxsa məsələn, buraxaq özləri? Mən sizə bir yanaşma verim. Heç bir evlad dünyaya gələndə intriqan kimi gəlməyib. John Locke nəzəriyyəsində bir yanaşma var. Evladlarımızın beyni ağ lövhə üzərində qurulub. Bizim evladlarımızın beyni ağ lövhəyə bənzir. Artıq o lövhəyə nələr yazılırsa pis, yaxşı. Yaxşı pis insan yoxdur, Freud deyirdi. Freud deyirdi ki, insanlar dünyaya insan kimi gəlir. Artıq o ağ lövhəyə nələr yazılırsa cəmiyyət aldığı enerjilərdir. Əgər bugün sizin evladlarınız bacı qardaş arasında müəyyən qədər bir bariyer varsa, dəyərləndirmə zəifdirsə, münasibət zəifdirsə, deməli ki, sizin evdə uşaqlarla danışıq zəifdir. Qohumluq əlaqələri müəyyən qədər zəifdir. Ata-ana münasibətlərində sevgi aşılanması zəifdir. Əgər mənim uşağım davamlı olaraq evdə görürsə ki, bizim ən böyük problemimiz bizsiz nədir? Biz yoldaşımızla evdə döyüşməyi, sporlaşmağı, mübahisə aparmağı ayıb bilmirik. Amma yoldaşımın məni qucaqlayıb, sən mənim üçün çox dəyərlisən deməyini uşaqlarımın yanında ayıb bilirəm. Bizim evladımız ailədə nəyi görürsə onu da götürür. Agresiya görürsə agresiya götürür, nifrət görürsə nifrət götürür, sevgi görürsə sevgi götürür. Ona görə siz özünüz böyük olaraq, böyüklər olaraq valideyn əksiniz yoldaşınızla bərabər münasibətlərinizi doğru tənzimləməlisiniz ki, yəni o sevgini uşağa göstərməlisiniz ki, bax sevgi belə yaşanır. Sonra biz uşağımızdan tələb eləyə bilərik ki, sən də o sevgini, bax mama qardaşını necə çox istəyir və yaxud da papa qardaşını necə çox istəyir, biz bir-birimizi necə çox istəyirik. Görsən, bizim aramızda heç bir mübahisə düşmür. Hər hansı bir problem yaranırsa, biz sakit şəkildə onu həll eləməyə bacarıq. İnanın mənə, bu şəkildə davranılan ailələrdə heç bir problem yaşanmır. Qaldı ki, uşaqların hırçın olmasına, agresiv olmasına. O da tətmin olunmayan libidodur da, yəni o yeniyetməlik yaş dövründə də müəyyən qədər olacaq, kiçik bir dövrdür. Müəyyən dövrdən sonra o sublimasiya eləyəcək, keçib gedəcək. Yəni bu qorxulu ajataş yaradacaq bir şey deyil. Təşəkkür edirəm. Yadıma gəlir ki, mən uşaq olanda müəllimələrimiz tez-tez işlədirdilər ki, hər uşaq öz evinin, ailəsinin güzgüsüdür. Amma onu dərk edirəm. Həqiqətən də uşağa baxanda bilmək olur ki, necə ailədən gəlir, necə tərbiyə görür, ona necə davranırlar. Həqiqətən, uşaq ailənin güzgüsüdür. Bu şablon bir söz olsa da, yeganə xanım, artıq şablona çevrilsə də bu söz,
Ama bazı ailelerde deyirlər ki, yo, bizim ailə mükemmeldir, ama uşaq tamam başka. Yo, mən o fikirlə razı deyiləm. Mükemmel ailədə təbiyyəsiz uşaq yetişmir. Valideyn münasibətinə nəzarət eləməlidir. Valideyn münasibətini izləməlidir, görməlidir ki, mən münasibətimdə harada qüsura yol verir. Çünki o mənim yetişdirdiyim əsərimdir, mənim əsərimdir. Ona nə verirəmsə, mən verirəm. Məndən savay, mən onun dostlarını da tanımalıyam, mən onun çevrəsini də tanımalıyam, müəllimini də tanımalıyam, hər kəsi tanımalıyam ki, mənim uşağım kimdən nə öyrənir. Təşəkkür edirəm, çox sağ olun. Deməli, belə bir sualınızı da səsləndirək. Şahin, Allah verir. Buyurun, səsinizi açdım. Axşamınız xeyir, Könül xanım. Önceden demek istedim ki, bizim ailede böyle bir şey olmuyordu. Beni təccüblendirən bir şey var. Biz Ukrayna'da yaşayırıq. Demek anası uşağın üstüne hirslənir. Ve uşaq kaydıb deyir ki, sen benim üstüme niye kışkırırsan? Bir daha benim üstüme kışkırsan, ben milisə haber vereceğim. Mən düşünürəm ki, ola bilər ki, bu Ukraynada, baxçalarda uşağın 5 yaşı var. Elə bir şeyi örgədirlərmi? Çox məni təcrübləndirdi. Çünki mən 5 yaşında belə bir fikirlərim ümumiyyətlə olmayıbdı və məni çox təcrübləndirdi. Şahin bəy, bizdə Azərbaycanda bəli, uşaq valideynin himayəsindədir. Amma xarici dövlətlərdə, məsələn, uşaq dövlətə məxsusdur. Almanyanın özündə əgər sən uşağını yolda, yəni buna mən şahid olmuşam. Əgər bir cəza verirsənsə, acıqlanırsansə, sıraz uşağı sənin əlindən alıb aparırlar ki, yəni valideynin özünün psixoloji problemi var ki, sən uşağa cəmiyyət içində nəyisə nöqsan tutdun, nəyisə səsini qaldırdın münasibətində hər hansı bir qüsur. Yəni, xaricdə var belə bir şey. Hələ ki, Rusiya, yəni Ukrayna kimi dövlətlərdə bəli, o yanaşmalar normaldır. Baxçada, nə bilim, məktəbdə bunu aşılayırlar ki, sən müstəqil bir insansan, sən vətəndaşsan, kimsə səni acıqlana bilməz, kimsə sənə heç nə deyə bilməz, səni cəza verərlər, sənə cəzalandırırlar. O bizim şərh psixologiyasındadır. Bizdə biz uşaqlarımızı sırf özümüz üçün yetişdiririk, cəmiyyət üçün yetişdiririk də. Yəni bəli, o şeylərə çox rast gəlirik biz. Yəni bu doğrudurmu? Sizə fikrimizi almaq istəyirəm. Mən biraz təəccübləndim. İstədim fikrini dəyişəm ki, o sənin mamandır. Sonra fikirləşəm, nə dərəcə doğru? Nə qədər dəyişməyə çalışsanız da sizin yaşadığınız mühit yəni hər zaman çoxluq, azlıq çoxluğa tabi olub. Siz bir nəfər olaraq, ya maması iki nəfər olaraq siz döyüşsəz ki, yox, sən düz danışmırsan, biz sənə lazım olanda cəza da verməli, bu sənin rahatlığın üçün. Sizin zaten evladınız buna razılaşmayacaq. Çünki sizin evladınız azadlıq istəyəcək birazdan sizdən. Mən azadam, bu mənim fikrimdir, mən belə yanaşıram, mənim fikrim doğrudur deyəcək. Doğrudur mu deyə mənə sual verirsiniz? Onun yaşadığı mühit için doğrudur. Bizim yaşadığımız mühit için doğru değil bu. Yani doğru değil de ne mən uşağıma deyə bilmərəm. Sən rəssam olmaq istəyirsən, ola bilməzsən. Sən mütləq həkim olmalısın. Deyə bilmərəm, haqqım yoxdur. Çünki mənim uşağımın istəyi və arzusuna istəyi yoxdur. Məsələn, mənim mamam məni həkim görmək istəyirdi. İstəmədim mən həkim olmaq. Yəni, mən iynədən qorxuram. Operasiyonaya girə bilmərəm. İstəmədim, bu sahəyə gəldim. Bu sahədə yetişdim, formalaşdım, özümü doğrultdum. Yəni, ona heç kim doğrudur və ya da düzgündür cavabı verə bilməz. Çünki onun yaşadığı mühit hal-hazırda həmin mühitdir. Və Həzrət Əli Əleyhissalamın çox gözəl bir kəlamı var. O deyir ki, evlatlarımız bizdən daha çox zəmanələrinə bənzəyirlər. Onun yaşadığı mühit, zəmanə, gerçəklik, çevrə, ünsiyyət onu ondan tələb edir Şahin bəy. Siz nə qədər buna məhdudiyyət qoysanız belə, onun yaşadığı mühit onu oradan çəkəcək. Çox sağ olun. Sağ olun, Əzim, sağ olun. Təhri xanım, belə bir sual var idi çatda. Təhri xanım yazmışdı, yəqin ki, səsləndirə bilmir. 16 yaşlı yeni yetimə, əgər dərslərinə vaxt ayırmırsa, ancaq telefona vərdişdə, yəni oyunlar oynayırsa, onu necə yola gətirmək olar, ona necə davranmaq olar və bu nədən irəli gəlir? Ümumiyyətlə, bugün gənclərimizin, demək olar ki, yeni yetmələrimizin bəlasıdır. Bu, həm də bu pandemiya dövründən sonra olan bu telefon asıllığı uşaqlarımızda.
Deməli, uşaq telefondan aşırı asılıdırsa, demək ki, bu uşaqdan, uşağın ünsiyyət problemi var. Bu uşaqla ünsiyyət qurulmur və yaxud da qurulursa belə çevrəsi maraqsızdır onun üçün, ünsiyyəti maraqsızdır. İlk növbədə o uşağı analiz etmək lazımdır ki, o uşaq nədən sonra belə oldu, niyə belə oldu, niyə bu maraqlar yönəldi o istiqamətə, niyə kitab yox da telefon. Ola bilər ki, ailə var, uşağının telefonu asılılığına şikayet edilir, ama eve giren kim? Ananın elinde bir telefon, atanın elinde bir telefon. Yani uşaq da bunu görürse, götürürse, tabii ki devamlı olarak valideynlerin valideynlerden gördüğünü, götürdüğünü aşılayacak. Teşekkür ederim. İcazı bir yavaş yavaş yekunlaştıraq, çünkü ben online seansa girmeliyim. Ay can. Çok özür istedim. Vaxtınızı da aldık. Çok uzattı. O zaman sağolaşın Könül Hanım. Ne sözünüz varsa son olarak valideynlere neyi bildirmek istiyorsunuz? İnşallah ben çok istiyorum ki gördüğüm suallar çok kaldı ve ben saat 9'da online seansa girmeliyim diye orada yazılar artık ki Könül Hanım gecikirsiniz yani. Bize Kenan Bey bir saat demişti. Keşke uzun bir zaman ayıra biz. İnşallah başka bir zamanda, başka bir görüşlerde mütləq şekilde ki biz beraber olarak beraber ünsiyyət qurarıq. Sizden çok şad oldum sizden. Tanımağıma, tanış olmağıma, yani bu çevreyle, bu çevrenin içine girmeyime çok memnun oldum. Hamınızı öpürüm, hamınızı değerlendiririm, hamınıza çok büyük değer veririm. İnşallah yenidirəm, yeniden bir açarıq, kimin sualı olsa, kimin fikri olsa bir canlı açarıq ki bu kadar istek geldi, bu kadar sevgi, belə deyək də, eğer sevildiyse bu bizim canlımız. Ben Kenan Bey'e de size de teklif ederdim ki bir defa da biz bunu eləyək. Yani en azından izleyicilerimiz memnun qalsınlar. Hamınıza teşekkür ederim. Çok hoş oldu. Çok sağ olun. Can, çok sağ olun. Sağ olun. Deməli belə, iştirakçıların nəzərindən mən bayaqki sertifikatla bağlı bir neçə məqamını çatdırıram. Sertifikatlar ödənişsizdir. Könül xanım, siz çıxa bilərsiniz, narahat olmayın, mən məlumatı verim. Sertifikat almaq ödənişsizdir. Yəni kim ki forumda iştirak edib, qeydiyyat cədvəlində forumun açar sözlərini qeyd edibsə, sertifikat ödənişsiz şəkildə Telegram qrupuna atılacaq. Bu heç. Ödənişli olanı isə ayın 28-də forumun sonu, yekunu olaraq spikerlərimiz, psixologiya məzunları, psixologiya məktəbinin üzvləri yığışacaq, kiçik bir kampaniya şəklində və sertifikatlar da təqdim olunacaq. Kim ki orada iştirak eləyəcək, sertifikatları orada veriləcək. Amma qalan sertifikatlar isə onlayn şəkildə Rakimov Telegram qrupunda paylaşılacaq. Sağ olun, gecəniz xeyir qalsın.